Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Məşhur Türk aktrisası Gülçe Bahadır ötən gün AK mərkəzdə görüntülənib. Olay yazır ki, 41 yaşlı sənətçi idman geyimi və makyajsız halı ilə obyektivə tuş gəlib. Makyajsız olmalı sevirəm, şanslıyam ki, hazır ki, layihəmdə də beləyəm deyə Bahadır bildirib. Qeyd edək ki, Gülçe hazırda Ömər serialında rol alır.